Xeyir olsun əziz 3-cü sinif liseylərə hazırlaşan şagirdlər. Bugün Dahi Akademinin 3-cü sinif riyaziyyat vəsaitindən sualların izahının davamını paylaşacağım. 26-cı sualda bizə deyir: 842 ədədinin onluqlar mərtəbəsindəki rəqəmin mərtəbə qiyməti neçədir? İlk növbədə ədədi yazıram. Onluqlar mərtəbəsində duran rəqəmin altından xətt çəkirəm. Və daha sonra mərtəbə qiyməti necə tapılırdı onu qayda olaraq xatırladım sizə. Mərtəbə qiymətini tapmaq üçün hansı mərtəbənin adı çəkilirsə, həmin mərtəbədə duran rəqəm həmin mərtəbənin mərtəbə vahidinə vurulur. Baxın, onluq mərtəbəsində duran rəqəm dediyi üçün onluq mərtəbəsini vuracağım, onluq mərtəbəsinin vahidinə, yəni ona. Cavab edəcək 40. Və yaxud da ikinci üsul nədir? Mərtəbə qiymətini tapan zaman həmin hansı mərtəbənin ki adı çəkilir, həmin mərtəbədə duran rəqəmi elə öz üzərindən olduğu kimi yazıram və sağında duran rəqəmlərin sayı qədər 0 artırıram. Baxın, 4-ün yanında bircə dənə 2 durub. Bu da 1, 0 deməkdir. O zaman oldu yenə də cavabımız 40. 27-ci sualda bizə deyir: 471 ədədində 7 rəqəminin mərtəbə qiyməti neçədir? 7 rəqəminin altından xətt çəkirəm. 7 rəqəmi hansı mərtəbədə yerləşir? Onluq mərtəbəsində, düzdürmü? 7-ni vururam 10-a, bərabər edir 70-ə. Bu birinci üsul. İkinci üsul nə idi biz? 7 rəqəminin adı çəkildiyi üçün 7-nin üstünə özünü yazıram. Sağda duran rəqəmlərin sayı qədər 0 artırıram. Bu da oldu yenə də 70. Eyni şey. 28-ci sualda bizə deyir: 234 ədədində 3 rəqəminin mərtəbə qiyməti neçədir? Yenə də eyni qaydada 3-ün üzərinə də özünü yazıram. Yanında duran 3-ün yanında duran rəqəmlərin sayı qədər 0 artırıram. Oldu cavab 30. İkinci üsul nədir? 3-ü vururam yerləşdiyi mərtəbənin vahidinə. Yerləşdiyi mərtəbədə onluq mərtəbəsidir və vahidi 10-dur onluq mərtəbəsi. 3-ü vurdum ona, elədi 30. Daha sonra 29-cu sualda bizə deyir: 577 ədədinin onluqlar mərtəbəsindəki 7 rəqəminin mərtəbə qiyməti neçədir? Baxın, bunlar artıq biraz çaşdırıcı bir nüansdır. Niyə? Çünki deyir onluqlar, baxın burada 2 dənə 7 görünür. Həm təkliklər mərtəbəsində duran rəqəm 7-dir, həm də onluqlar mərtəbəsində duran rəqəm 7-dir. Sualda bizə vurğulayıb onluqlar mərtəbəsindəki 7 rəqəminin mərtəbə qiyməti. Baxın, onluqlar mərtəbəsi, ona görə hər dəfə deyirəm ki, adı çəkilən mərtəbədə duran rəqəmin altına bir xətt qoyub çaşdırmayasan. 7-ni özünün üstündən olduğu kimi yazdım, yanında duran rəqəmlərin sayı qədər 0 artırdım və yaxud da 7-ni nə etməliydim? Hansı mərtəbədə yerləşir onluq mərtəbəsində? Onluq mərtəbəsinin vahidinə vurmalıydım. O da 10-dur. Eləyəcəkdi yenə də 70. 30-cu sualda da deyir ki 477 ədədində 7 rəqəminin mərtəbə qiymətlərinin cəmini tapın. Baxın, burada 2 dənə 7 rəqəmi var. Əvvəlcə onluq mərtəbəsində duran 7 rəqəminin mərtəbə qiymətini tapaq. 7 rəqəminin mərtəbə qiymətini tapmaq üçün 7-ni vuraram, ona 70. Daha sonra təklik mərtəbəsində duran 7 rəqəmini göstərək. Təklik mərtəbəsinin vahidi 1-dir. Ona görə həmin 7-ni vururam 1-ə, eləyir 7 və bizdən bunların 7 rəqəminin mərtəbə qiymətlərinin cəmini istəyir. Yəni 70 üstə 77 gəlməliyəm. Eləyəcək 77. Bu birinci üsuldur uşaqlar. İkinci üsul nədir biz? 7 rəqəmini, hər bir 7 rəqəmini sadəcə olaraq öz üzərindən yazıram. Alındı nə? 77. Məsələn, belə bir şey deyim, tutaq ki. Əgər belə bir ədəd verilsəydi, 747 və desəydi bu ədəddə 7 rəqəminin mərtəbə qiymətlərinin cəmini tap, 7-lərin üstünə 7-nin olduğu kimi yazardım və aralarda olan bu ortada duran rəqəmlərin də üzərindən 0 yazardım. Yəni, olardı bunun mərtəbə qiymətlərinin cəmi 707. Sadəcə bizdə olan ədəddə, baxın, 7-lərin üstünə 7-nin olduğu kimi yazmışam. Artıq aralarında başqa bir rəqəm yoxdur. Yəni, bunların 0 artırmadım. Olduğu kimi də qaldı. Məsələn, 31-ci sualda baxın, mən dediyim halda tələsdim, mən izah elədim sizə. Baxın, 121 ədədində bir rəqəmli mərtəbə qiymətləri cəmini tapın. Baxın, gəlirəm 1-in üstündən 1-ləri olduğu kimi yazıram. Arada olan rəqəmləri də 0-la əvəz edirəm. Baxın, 2-nin yerinə yuxarıda 0 yazdım. Oldu 101. Başqa üsul nədir? Bax, bu birinci üsulumuz olsun. İkinci üsul nə olardı? Məsələn, yüzlük mərtəbəsində yerləşən bir rəqəmin mərtəbə qiymətini tapmaq üçün 1-i vurardım 100-ə. Yüzlük mərtəbə vahidi olardı 100. Daha sonra təklik mərtəbəsində yerləşən birin mərtəbə qiymətini də tapardım. 1-i vurardım, təkliyin mərtəbə vahidi nədir? Elə 1-dir. 1-i də 1-ə vuranda alınır 1. Daha sonra bunların cəmini tapmaq üçün 100-ün üstünə 1 gələrdim. Olardı 101. Yəni, bəzi uşaqlar heç bu üsuldan istifadə eləmir. Elə birbaşa birlərin üzərindən mən birinci üsul necə göstərdim? Yəni, üzərindən elə olduğu kimi yazır, bir arada olan rəqəmlərin sayı qədər 0 artırır. O daha asandır, praktik idi.
32-ci sualda yenə də 554 ədədində deyir ki, 5 rəqəmli mərtəbə qiymətləri cəmini tapın. Mən artıq asan üsulla gedəcəm. Yəni 5-in üzərindən 5-lər olduğu kimi yazıram. Digər bütün rəqəmləri isə sıfırla əvəz edirəm. Oldu 550. 33-cü sualda bizə deyir 882 ədədində 8 rəqəmli mərtəbə qiymətləri cəmini tap. Yenə də 882-ni yazıram. Üzərindən 8 rəqəmli mərtəbə qiymətlərini istədiyi üçün 8-ləri olduğu kimi yazdım və digər rəqəmlər, bütün rəqəmlər arada olan, sonda olan bütün rəqəmlər sıfırla əvəz olunur. Nəticədə alındı nə? 880. 34-cü sualda bizə deyir 252 ədədində 2 rəqəmli mərtəbə qiymətlərinin cəmini tapın. Yenə 2-lərin mərtəbə qiyməti istədiyi üçün 2-ləri olduğu kimi yazıram öz üzərlərindən və digər bütün rəqəmləri sıfırla əvəz edirəm. Digər bütün rəqəmlər dediyim, yəni məsələn 5-in üzərindən gəldim 0 yazdım. Oldu nə? Cavabımız 202. Deməli 35-ci sualda bizə deyir 234 ədədində 3-ün mərtəbə qiymətinin 5 qatı neçədir? Yazıram əvvəl 234. Baxın, bizdən 3-ün mərtəbə qiymətinin 5 qatı deyir. Əvvəlcə onda mən 3-ün mərtəbə qiymətini tapın. 3-ün üzərindən 3 olduğu kimi yazıram. Digər bütün rəqəmlər sıfıra çevrilir. Deyə bilərsiniz ki, biz burada 2-nin üzərindən niyə 0 yazmırsınız? Çünki 0-dan bir ədəd başlanır axı. Yəni əvvəldə mən 0 yazmağımın nə önəmi var ki, onsuz da 0-dan bir ədəd başlamır. Demək, 3-ün mərtəbə qiymətini neçə oldu uşaqlar? 30 oldu. İndi bizdən 30-un 5 qatını istəyir. 5 qatı nə deməkdir? Bir şeyin 5 qatı. Yəni onu 5 dəfə 5'ə vurmaq və yaxud 5 dəfə toplamaq deməkdir. 30'u 5'ə vurdum, oldu nə? 150. Yəni bu sual 2 addımlıdır. Birinci addımda 3'ün mərtəbə qiymətini tapdım. İkinci addımda isə həmin o 3'ün mərtəbə qiymətinin 5 qatını tapdım. Oldu 150. Cavabımız, yeşil cavab 150'dir. Daha sonra 36-cı sualda bizə deyir 124 ədədində 4'ün mərtəbə qiymətinin 2 qatı neçədir? Yenə də sual 2 mərtəbəlidir. Daha doğrusu 2 addımlıdır. Əvvəlcə 4'ün mərtəbə qiymətini tapıram. Bax, 4'ün üzərindən özünə olduğu kimi yazdım. Baxın, əvvəldə olan rəqəmlər ki var, onları sıfırla əvəz etməyimin bir onsuz da mənası yoxdur. Çünki sıfırlarla bir ədəd başlanır. Və 4'ün arxasında da bir rəqəm yoxdur ki, baxın, 4'ün sağında, burada 4'ün sağında heç bir rəqəm yoxdur deyənə, mən artıq bu 4'ün yanına 0 yaza bilmirəm. Yəni 4'ün mərtəbə qiyməti elə 4'dür. Birinci addımda bunu. İkinci addımda nə edirəm biz? Axı bizə deyirdi 4'ün mərtəbə qiymətinin 2 qatı. Bax, birinci bunu tapdım, 4'ün mərtəbə qiyməti elə 4 elədir. İkinci nə etməliyəm? Həmin bu mərtəbə qiymətinin, yəni 4'ün 2 qatını tapmalıyam. 2 qatı nə deməkdir? Yəni 4'ü vurmaq lazımdır 2'yə. Eləyir nə? 8. 37-ci suala baxaq. Deməli deyir ki, 247 ədədində 2'nin mərtəbə qiymətinin 2 qatı. Yazıram 247, 2'nin üzərindən 2'nin olduğu kimi yazdım. Arxasında olan rəqəmlərin sayı qədər 0 artırdım. 2'nin mərtəbə qiyməti nə oldu? 200. Birinci hissəni həll eləmişəm. İndi bunun nəyini istəyir məndən? 2 qatını istəyir. 200'ün 2 qatını neçə eləyəcək? Vuracam 2'yə, eləyəcək 400. 38-ci suala baxaq. 574 ədədində 7'nin mərtəbə qiymətinin 5 qatını istəyir. Yazıram 574. 7'nin mərtəbə qiymətini istədiyi üçün 7'nin üstündən olduğu kimi özünü yazıram. Arxasında olan rəqəmlərin sayı qədər 0 artırdım. Oldu deməli mərtəbə qiyməti 7'nin 70. İkinci mərhələdə nə etməliyəm? Bunun 5 qatını tapmalıyam. 7'nin 70'i vururam 5'ə. Eləyir 350. 39-cu sualda 842 ədədində 2'nin mərtəbə qiymətinin 8 qatını soruşur. 842'nin olduğu kimi yazıram. 2'nin mərtəbə qiymətini istəyir deyənə 2'nin üzərində olduğu kimi özünü yazdım və arxasında artıq heç bir rəqəm yoxdur deyənə 0 artırmıram. Demək, birinci 2'nin mərtəbə qiyməti oldu elə 2. Bunun sonra neyini soruşur? 8 qatını. Onda 2'ni vururam 8'ə. Eləyir 16. Cavab 16. 40-cı suala baxıram. 40-cı sualda deyir 633 ədədində 3 rəqəmli mərtəbə vahidlərinin cəmi. Baxın uşaqlar. Burada bayaqki kimi deyil. Burada mərtəbə vahidlərinin cəmini istəyir. Nə edəcəyik sualda? Ümumiyyətlə qayda olaraq mən sizə deyim ki, vahid ümumiyyətlə 1 deməkdir. Vahid ərəb sözdür ümumiyyətlə. Və ərəblərdə vahid 1 deməkdir. Tək deməkdir, yəni 1. Və bunu yadda saxlayın, indi izah edəcəm sualı necə həll edirik. 633 ədədində deyir 3 rəqəmli mərtəbə vahidlərinin cəmi. Bax, biz bayaqdan mərtəbə qiymətlərini tapın deyəndə gəlirdik 3'ün mərtəbə qiyməti desəydi 3'ün üstündən olduğu kimi özünü yazardıq. Amma bu səfər 3'ün mərtəbə vahidlərinin cəmidir. O zaman 3'ün üzərindən, 3'lərin üzərindən 1 yazacaq. Axı dedim vahid 1 deməkdir. Mərtəbə vahidlərinin cəmini istədiyi üçün üzərlərindən 1 yazdım 3'lərin. Oldu nə? 11. Deməli, sonra 41-ci sualda deyir, yenə də 886
ədədində 8 rəqəmli mərtəbə qiymətlərinin cəmi. Görürsünüz, bu mərtəbə qiymətidir. Onda olduğu kimi qiyməti yadda, qiymət deyəndə yadınızda saxlayın ki, rəqəmi olduğu kimi saxlamaq lazımdır. Bir şeyin qiyməti dəyişməz, dəyərini düşürtmürük qiymət dediyi üçün. 8-in üstünə 8-ləri olduğu kimi yazdım. Arxasında olan rəqəmlərin sayı qədər 0 artırıram. Oldu nə? 880. 42-ci suala baxaq. 959 ədədində 9 rəqəmli mərtəbə qiymətləri ilə mərtəbə vahidlərinin cəmini tapın. Baxın, bu sual 3 mərhələdən ibarətdir. Birincidə biz 9 rəqəmli mərtəbə qiymətlərini tapacağıq. İkincidə 9 rəqəmli mərtəbə vahidlərini tapacağıq. Üçüncüdə isə mərtəbə qiymətlərinin üzərində mərtəbə vahidlərinin gələcəyi, yəni cəmlərini tapacağıq. Birinci neyi tapırıq? Mərtəbə qiymətini 9-un. Qiyməti tapanda nə edirdik? Olduğu kimi özünü yazırdıq yuxarısından. 9, 9. Aralarda olan rəqəmləri də 0-la əvəz edirdik. Deməli, 9-un mərtəbə qiymətləri neçə oldu? 909. İndi gəlirik mərtəbə vahidlərini yazırıq ikinci. Mərtəbə vahidləri. Mərtəbə vahidləri. Cəmi yazırıq. Deməli, nə edirdik? Vahid nə deməkdir? 1 deməkdir uşaqlar. Düzdür. 9-ların üstündən 1 yazıram. Aralarda olan rəqəmləri 0-la əvəz edir. Deməli, mərtəbə vahidləri cəmi oldu 101. Daha sonra isə biz nə etməliydik? Bunların ikisinin cəmini tapmalıydıq. 909-un üzərinə 101 gəlməliyik. Eləyəcək neçə? 9 deyəl 1, 10. 0 yazırıq, 1 yatdı. 1 yatdı, 1-i burada yazdıq. Elədi nə? 1010. Cavabımız 1010. 43-cü sualda bizə deyir, 773 ədədində 7 rəqəmli mərtəbə qiymətlərinin cəmi mərtəbə vahidlərinin cəmindən nə qədər çox? Eyni qaydada 7 rəqəmli mərtəbə qiymətlərinin cəmini yazaq. Elədi 770. Mərtəbə vahidlərinin cəmi isə eləyəcək nə? Vahid dediyi üçün 1-dən əvəz edirəm. Oldu 110. 770-dən 110 çıxanda qalacaq nə? 660. 4-cü sualla davam edirik. 44-cü sualda bizə deyir ki, yüzlük mərtəbə vahidlərinin sayı 4. Təklik mərtəbə vahidlərinin sayı bundan 2 dəfə böyük. Onluq mərtəbə vahidlərinin sayı 9 olan ədəd hansıdır? Baxırıq ki, burada 3 mərtəbənin adı çəkildi. Yüzlük mərtəbəsinin adı çəkildi, təklik mərtəbəsinin adı çəkildi və onluq mərtəbəsinin adı çəkildi. Deməli, bu 3 rəqəmli ədəddir. Ona görə 3 dənə bir dama qoyuram. Və daha sonra verilənləri bu damaların içərisinə yazacağam. Yüzlük mərtəbə vahidlərinin sayı 4 deyirsə, demək ki, yüzlük mərtəbəsində duran rəqəm 4-dür. Təklik mərtəbə vahidlərinin sayı bundan 2 dəfə böyük deyirsə, yəni 4-dən 2 dəfə böyük nə etmək lazımdır? 4-ü 2-yə vurmaq lazımdır. Eləyir 8. Demək, təklik mərtəbə vahidlərinin sayı 8-dir. Onluq mərtəbə vahidlərinin sayı 9 olan ədəd. Yəni, onluq mərtəbə vahidinə də 9 yazacağım. Onluq mərtəbəsində duran rəqəmə də 9 yazacağım. Nəticədə alınacaq hansı ədəd? 498. 45-ci sualda bizə deyir, 367 ədədinin onluqlar mərtəbəsindəki rəqəmin mərtəbə qiyməti ilə təkliklər mərtəbəsindəki rəqəmin mərtəbə qiymətinin fərqini tapın. 367 ədədini yazıram əvvəlcə. Sual 2 mərhələdən ibarətdir. Əvvəlcə deyir ki, onluq mərtəbəsindəki rəqəmin, onluq mərtəbəsini göstərək, onluq mərtəbəsindəki rəqəmin mərtəbə qiymətini istəyir. Onluq mərtəbəsindəki rəqəmin mərtəbə qiyməti neçə eləyər? 60 eləyər. Daha sonra deyir ki, təkliklər mərtəbəsindəki rəqəmin mərtəbə qiymətinin fərqi. İndi isə təkliklər mərtəbəsindəki rəqəmin mərtəbə qiymətini tapaq. 7-də olduğu kimi yazdım. Daha sonra bunların nəyini istəyir? Hətta 3 mərhələdən ibarətdir. Bunların fərqini istəyir. Yəni, bunların 60 və 7-nin fərqini istəyir. Bu da edir 53. 46-cı sualda bizə deyir, 3 rəqəmli ədədin rəqəmləri cəmi 14-dür. Bir dənə 3 dama çəkək və əvvəlcədən rəqəmləri cəmi 14-dür. Bu ədəd yüzlüklər və təkliklər mərtəbəsindəki vahidlərinin sayı eyni olan ən böyük 3 rəqəmli ədəddir. Bu ədədi tapın. Baxın, əgər ən böyük 3 rəqəmli ədəddir deyirsə və rəqəmləri cəmi də 14-dürsə, demək ki, biz burada və bildirir ki, yüzlük və təklik mərtəbəsindəki vahidlər də eynidir. Yəni, vahidlərin sayı da eynidir. Demək, biz ən böyük rəqəmli ədədsə, biz buralara düşünə bilərik ki, 9 qoyaq. Əgər yüzlük və təklik mərtəbəsindəki vahidlərin sayı eynidirsə, düşünə bilərik ki, məsələn, 9 qoyaq və ən böyük rəqəmli ədəddirsə. Amma unutmayaq ki, burada rəqəmləri cəmi 14 verməlidir. Məsələn, mən burada 9 yazsam, toplasam, artıq
2 mərtəbə vaidlərinin sayını 18 eləyəcək. Demək ki, 9 olmaz. Hətta neçə də olmaz? 8 də olmaz. Çünki 8 də qoysam və toplasam artıq rəqəmləri cəmi 16 eləyəcək. Hətta onluq mərtəbəsində heç nə yazmasam belə. Və bir aşağı düşürəm. 7 yaza bilərəmmi? Məsələn, bura 7 qoysam, bura 7 qoysam, eləyir 14 və artıq onluq mərtəbə vaidlərinin sayı 0 olur demək. Demək ki, doğrudan da mən 7 yaza bilərəm. Nəticədə alınır ədədimiz nə? 707. 47-ci sualda bizə deyir, 3 rəqəmli ədədin təkliklər mərtəbəsindəki rəqəm 8-dir. 3 xana qoyaq, təkliklər mərtəbəsinə gəlin 8 yazaq. Mərtəbəsindəki rəqəmə. Onluqlar mərtəbəsindəki vaidilərin sayı 9-dur. O zaman onluqlar mərtəbəsində demək 9 yazmaq lazımdır. Yüzüklər mərtəbəsindəki vaidilərin sayı bundan 3 dəfə kiçikdir. Nədən 3 dəfə kiçikdir uşaqlar? Bundan, yəni nədən? Özündən bir, yəni bu vergüldən əvvəlki cümlədə bizə nə demişdi? Onluqlar mərtəbəsindəki vaidilərin sayı 9-dur demişdi. Yüzük mərtəbəsindəki vaidilərin sayı bundan, yəni bu 9-dan 3 dəfə kiçikdir. Onda nə etmək lazımdır? 9-u 3-ə bölürük, eləyir 3. Demək, yüzlük mərtəbə vaidilərinin sayı neçəymiş? 3 imiş. Bu ədəd hansıdır? Nə alındı? 398 alındı. Nəhayət sonuncu suala baxırıq. Bu səhifədə olan sonuncu suala. 48-ci sualda bizə deyir ki, 3, 6, 8 rəqəmlərindən bir dəfə istifadə etməklə yazılacaq ən böyük ədəddən sonraki tək ədəd hansıdır? Baxın, 3, 6 və 8 rəqəmlərindən istifadə edərək düzəldə biləcəyim ən böyük ədəd, yəni 3 rəqəmli ədəd təbii ki, mən düzəldə bilərəm. Ən yüksək mərtəbəmiz 3 rəqəmli ədədlərdə yüzlük mərtəbəsidir. Yüzlük mərtəbəsinə 8-i qoyaram, onluq mərtəbəsinə 6-nı qoyaram və təklik mərtəbəsinə 3-ü qoyaram. Nəticədə ən böyük ədədim olar 863. Amma məndən bu ədədi istəmir. Nəyi istəyir? Bundan sonra gələn tək ədədi istəyir. Baxın, 863 özü də tək ədəddir. Növbəti tək ədədimiz neçədir? 864-dürmü? Xeyr, bu cüt ədəddir. Çünki sonu 4 ilə bitən ədədlər, 2 ilə 0, baxın, 0, 2, 4, 6, 8 ilə bitən ədədlər cüt ədədlərdir. O zaman bu deyil bizim cavabımız. Nədir? Bu 863-dən sonra gələn tək ədəd 865-dir. Bugünlük bu qədər uşaqlar. Ümidvaram hər biriniz üçün faydalı oldu. Videoların davamlı olmağını istəyirsinizsə, videoları like eləməyi, kanala abunə olmağı və rəy yazmağı unutmayın.